Prezident İlham Əliyev 1941-1945-ci illərdə II Dünya müharibəsində iştirak etmiş və həlak olmuş və ya sonralar vəfat etmiş döyüşçülərin dul arvadlarına, arxa cəbhədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə birdəfəlik maddi yardım verilməsi haqqında sərəncam imzalayıb. Sərəncam əsasən II Dünya müharibəsində iştirak etmiş şəxslərə 1500 manat məbləğində II Dünya müharibəsində həlak olmuş və ya sonralar vəfat etmiş döyüş işçilərin dul arvadlarına həmin dövrdə arxa cəfədə fədakar əməyinə görə orden və medallarla təltif edilmiş şəxslərə II Dünya müharibəsi illərində döyüş cəfələrinin arxa hüdudları yaxud döyüş donanmalarının əməliyyat zonaları daxilində ordunun və donanmanın mənafəyi üçün tapşırıqları yerinə yetirmiş xüsusi birləşmələrin işçilərinə II Dünya müharibəsi dövründə Leningrad şəhərinin müdafiəsinə görə müvafiq medal və üç nişanı ilə təltif edilmiş şəxslərə habelə Lilinqrad şəhərinin mühasirəsi iştirakçılarına 750 manat məbləğində birdəfəlik maddi yardım verilir. Sərəncamın icrası məqsədi ilə 3 milyon 500 min manat vəsait ayrılıb.